Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden yenə çıxışı ilə gündəmə gəlib. O bu dəfə yeni ilə bağlı vətəndaşlara müraciətində səhvə yol verib. There's a lot of reason to be hopeful in 2020. But for God's sake, please take advantage of what's available. Biden'in 2022-ci il əvəzinə 2020 ifadəsini səsləndirməsi onun yaşlı olması ilə əlaqələndirilib. Amerika Birləşmiş Ştatlarının 46-cı prezidentinin 78 yaşı var. O Amerika tarixinin ən yaşlı prezidentidir. There's a lot of reason to be hopeful in 2020. But for God's sake, please take advantage of what's available. Xatırladaq ki, Biden'in köməkçisi Kamala Harris'dən danışarkən onu səhvən prezident Harris adlandırması da geniş müzakirələrə səbəb olmuşdu. All kidding aside, of course, President Harris